Hər vaxtınız xeyir olsun bizim hörmətli tamaşaçılarımız. Kanal 13-ün efirində yenə də çox maraqlı bir mövzu ilə sizin görüşünüzə gəlmişik. Bugünkü mövzumuz koronavirus və din, mənəvi məsələlər kontekstində olacaqdır. Studiyamızın da qonağı tanınmış ilahiyyatçı alim Hacı İlqar İbrahimoğludur. Biz onunla bu qeyd elədiyimiz mövzu ətrafında maraqlı bir fikir mübadiləsi eləyəcəyik. Hacı, hoş gəlmişsiniz. Sağ olun. Sağ olun, dəvətimizi qəbul eləyib gəldiyiniz üçün. Sağ olun. Sizin son dövrlərdə də həmişə maraqlı fikirləriniz, statuslarınız olur, mən izləyirəm. Xüsusən də bu son günlərdə bu xəstəliklə tüğyan eləyəndən sonra siz bu məsələyə təbii ki, biganə qalmamısınız və öz mövqeyinizi, dini nöqteyi nəzərdən fikirlərinizi, dəyərli fikirlərinizi paylaşmışsınız. Elə koronavirusun gətirdiyi bir çox gerçəkliklərlə bağlı da fikirlər bildirmişsiniz. Məsələn, bir fikriniz mənim çox diqqətimi cəlb elədi. Deyirsiniz ki, bütün nəsillərin eyni bəla ilə üzləşməsi və başlamışsınız... İkinci Dünya Müharibəsi görmüş nəslin övladlarından, ta 2000-ci ildən tərəfə, bu tərəfə dünyaya gəlmiş insanlarla bağlı. Bununla bağlı xahiş elərdi fikirlərinizi. Bismillahirrahmanirrahim. İlk olaraq Allaha şükür edirik ki, bizim hamımıza bir yaşama neyməti nəsib eləyib və Allahdan istəyirik ki, bu çətin dönəmlərdə bəşəriyyət üzü ağ çıxsın bu imtihanlardan və sınaqlardan. Doğrudan da yeni bir mərhələyə bəşəriyyət daxil olub biz. Hətta bir ay öncə heç kəs proqnozlaşdıra bilməzdi ki, dünya yeni bir mərhələyə daxil olacaq. Miqyasca baş verənləri biz sırf virus və epidemiya baxımından indiki sağ olan insanlar heç bir neyisə xatırlayıb müqayisə edə bilmir. Geopolitik anlamda baş verə biləcək də belə bir böyük bir çaplı hadisə son illərdə, son 10 illərdə, bəlkə 11 sentyabrı nəsə müəyyən oxşar çalarlar tapmaq olar. Və 2-ci Dünya Müharibəsindən sonra belə bir mövzu ki, bütün insanları əhatə eləsin, bütün bəşəriyyətə əhatə eləsin, faktiki olaraq olmayıb. Ona görə biz tam yeni bir çağırışlardır, yeni bir təhdidlərdir və günümüzdə bütün fikir adamları, humanitarilərin hamısı, fəlsəfi düşüncə sahib olan adamlar, ilahiyyatçılar, psixologlar, sosioloqlar, bütün humanitarilər, hətta bəzən elə interdisiplinar müstəvidə təhlillərlə baş verənləri anlamaq istəyirlər. Və mən ümumiyyətlə bu koronavirusla bağlı bir neçə hissəyə bölmənin tərəfdarıyam. Bir budur ki, biz bir böyük bir bəla ilə üzüzəyik. Əlimizdən gələni hamı etməliyik, fərd olaraq, toplum olaraq. Bunun kökü nədir, mənbəyi nədir, niyə bu baş verir, bir ayrı mövzu. Amma bir günləri baş vermiş bir situasiyadır, elə bir, bir gəmidik, o gəmidə böyük bir təbil çalınıb. Hamımız əlimizdən gələni etməliyik ki, sahilə salamat çataq və canı qorumaq həm inanc baxımından, həm ağıl baxımından çox böyük bir zərurətdir. Amma burada mütləq onun da fərqində olmalıyıq ki, bəzən biz bunu statuslarda, postlarda filanda da müşahidə edirik. İnsanlar yazırlar ki, hə, bu bəşəriyyətin etdiyi işlərin bir növ cəzasıdır, cavabıdır. Mən düşünürəm, konkret bu virusla bağlı bioloji silah olma ehtimalı o qədər çoxdur ki, əksinə, bəşəriyyət bu situasiyada bir zülümlə üz-üzədir, bir əslində məzlum vəziyyətdədir. Əslində bu situasiyada, yəni əslində bu hansısa bir əməllərinin, davranışlarının nəticəsi olan mövzudur. Hətta 70 yaşlı insanların o anlamda insanların ən zəif bir kateqoriyasını ilk olaraq vurur. Ona görə də bu mövzunun digər bir tərəfi ki, bu yeni bir situasiyadır. Bioloji silah mövzusu və hal-hazırda hər kəs fərqində varmağa başlayır ki, nüvə silahı və s. mövzular ki, illərdir bunun üzərində danışılır və bu kimi, bu bioloji silahla müqayisədə artıq hamı anlayır ki, bu nə qədər daha dəhşətli bir mövzular var imiş. Və ciddi mütəxəssislər, ciddi təhlilçilər ən azından bioloji silah ehtimalını aradan aparmırlar, bu stolun üstündədir, masanın üstündədir və Çinin özünün də bununla bağlı açıq verdikləri bəyanatlar o sıfır
ilk yoluxan insan, o yani Çin'e gelip ve Amerika tarafından getirilip ve ümumiyyətlə Çin, ardınca İran, sonra Avropa ülkeleri ve tabii ki bu yerlerde olandan sonra bu mirang olarak Amerika'nın özüne de kaydırmağı da tabiidir. Ona göre bu mevzuların köklü tarafları, yani baş vermenin kök tarafları. Ama sualınıza geldikte ilk defedir ki, farklı nesillerde olan insanlar İkinci Dünya Muharibesinden sonra yani o dövrü yaşayan insanların evladları ki ağır şəraitde, imkansızlık vesaire şəraitde onlar o çetinliği görüblər. Onlar həmişə, mesela indi də dilimizdə qalıb ki, mesela insanlar Allah artıq eləsin, yemək yiyəndə deyirlər artıq eləsin. Mesela onu indiki uşaqlar anlamırdılar ki, necə artıq eləsin, bu qədər bolluğu var, day nə artıq eləsin. Bu əslində o 2-ci Dünya Muharibəsi dövrünün dualarıdır. Ondan sonraki o çətinliklərin dualarıdır. Ya ondan sonraki nəsilə gəldikdə X nəsli, bəzən dostlar xahiş edir ki, bunları biraz aydın şəkildə izah edir. X nəsli kimdir? 1965-ci ildən dünyaya gələn 82-ci ilə qədər. Bu dövrdə dünyaya gələn insanlar sosiolojide X nəsli adlandırılıblar. Bunlar texnoloji fırtınadan öncə dünyaya gəliblər faktiki olaraq. Sonra gəlir 82-ci ildən 2000-ci ilə qədərlər. Bunlar artıq ağılları kesən vaxtı yavaş-yavaş yeniyetmə yaşından bu yana internet və s. texnoloji ilə ciddi tanış olurlar. 2000-ci ildən bu tərəfə dünyaya gələnlər isə bunlar Z nəslidir. Bunlar artıq bunların oyuncaqları iPad'lar olub, bunların oyuncaqları planşetlər olub, bunların oyuncaqları smartfonlar olub. Bu tamamilə yeni bir nesildir. Ve eğer biz dikkat edersek, en rifahlı, en şəraitli, en konfortlu vəziyyətde Z nesli büyüyüb. Ve onlar ümumiyyətlə çetinlikler, narahatlıqlar ne deyik, onunla tanış değildiler. İndi bu mövcud bir situasiya, bu koronavirus belasına bağlı karşıya gələn situasiya Z nesli için yeni bir vəziyyət yaradır. Onlar məhdudlaşma, onlar özünün yaşayışlarını, o konfor zonasından kənara çıxmaqla rastlaşmayıblar və bu yeni bir çağırış onlar üçün. Y nəsli ki, onlar da öyrəşiblər özünü ifadəyə, fərdçi olmağa, hətta ofisə gedib yox, evdən işləməyə meyillilik. İndi bəlli bir şəraitdə, bəlli bir vəziyyətdə, karantin halları və s. və bu kimi. X nəsli, hə, onlar müəyyən mənada həm də bizim öz ölkəmizdə Sovetin sonları, Perestroika, 90'lardaki o situasiyalar, müəyyən o çetinliklər yaşama və s. onlar müəyyən asosiasiyaları var o dövrlərdə. Ona görə də əslində yeni bir sosioloji, həm də bir fenomendir. Fərqli-fərqli nəsildə olan insanlar birgə bir problemlə, bir bəlayla üzrədilər və bunu da qeyd edərdim ki, daha yaşlı nəslə, X-in valideynlərinin, X nəslinin valideynlərinin, X nəsildən yuxarı nəslə, 2-ci Dünya Müharibəsindən sonra dünyaya gələn övladlara o yaşda, yəni nə qədər yaş yuxarı gedirsə, bu virusun təsiri də qat-qat artır. Amma bütün hallarda hamı daşıyıcı ola bilir, hamı ötürə bilir. Ona görə hamı qorunmalı, hamı diqqətli olmalı və bu birləşdirici bir mövzudur. Bütün nəsillərin eyni problem karşısında birgə davranma. Yeri gəlmişkən onu da istəyərdim vurğulayaq ki, düşünürəm bu çətinliklər bəzən düşünülür ki, ailə institutuna mənfi təsir qoyacaq. Düşünürəm əksinə. Bu çətinliklər, bu kimi mövzular ailə institutunu bərkidən faktorlardan biri olacaq. Xüsusən o ailədə bir növ kişinin və qadının harmonik birgə olmaları və ailə başçısının rolu, kişinin özünə məxsus bir o misyonu, bu çətinliklərdə o yenidən bir update olunacaq. Düşünürəm, bunun özü də ailə institutunu möhkəmləndirən faktorlardan biri olacaq. Bəli, yəni deyir, hər işdə bir xeyir var. Bu məsələnin də bəlkə də müsbət tərəfi odur ki, insanlar o ümumi fəlakət qarşısında, bəla qarşısında birləşirlər, həmrəy olurlar, ailə bir-birinin qayğısına qalır. Məsələn, deyirlər, evdən çıxmayın, ailə artıq bir yerdə məcbur olur ki, belə deyək də, toplaşsınlar. Bəlkə də
çox vaxt da işə başı qarışan valideynlər övladlarına o qədər diqqət ayıra bilmirdilər, elə deyilmi? Bəli. Və yaxud da övladlar yaşlı valideynlərinə baş çəkə bilmirdilər falan. Amma bu məsələdə, məsələn, bir çox övladlar öz valideynlərini yanlarına gətirirlər, onların qayğısına qalırlar və yaxud da əksinə valideynlər körpə uşaqlarını çalışırlar ki, qorusunlar. Bu məsələdə razıyam çox fikirlərinizlə. Bəli. Və bu yaxınlarda, elə bu günlərdə Amerikanın nüfuzlu Newsweek jurnalında maraqlı diqqət çəkən bir məqalə dərc olunubdur. Məqalədə qeyd edilir ki, yəni İslam peyğəmbəri Məhəmməd əleyhissəlamın fikirləri, onun yoluxucu xəstəliklərlə bağlı çox maraqlı fikirlərindən sitatlar gətirilibdir. Və istərdim, bax, bu məqalə barədə, mən əminəm ki, siz bunu izləmişsiniz və fikirləriniz var. Ona görə də oradakı məsələri mən toxunmaq istəmirəm. İstərdim ki, sizin dilinizdən eşitsin tamaşaçılar. Ümumiyyətlə, 21-ci əsrdə yaşamağımıza rəğmən, bu hadisələr onu göstərdi ki, gigiyena baxımından və təmizlik baxımından bəşəriyyət bütün başqa sahələrə nisbətdə çox geri qalıb. İslamın təqdim elədiyi 14 əsr əvvəl gigiyena konsepsiyası, təmizlik konsepsiyası və İslam toplumları üçün, müsəlman toplumları üçün adi olan, sıradan adi olan bizim öyrəşdiyimiz və heç bir növ adi gördüyümüz, gündəlik həyatımızın bir ayrılmaz hissəsi olan mövzudur. Çıxır ki, 21-ci əsrdə bəşəriyyətin bu sahədə, bu mövzuda elementar, ən belə primitiv, sadə halda belə paklıq və təharət və təmizlik mərhələsinə gəlib çatmayıb. Bu, böhranı göstərdi. Və düşünürük ki, bugün İslam dünyasının, İslam dünyasının mütəfəkkirlərinin, söz sahiblərinin, ümumiyyətlə, hələ hər bir müsəlmanın, düşüncə sahibi olan hər bir müsəlmanın imkanı var İslamın o performansını çatdırışında bu yöndən də etsin. Yəni, bəşəriyyətin böyük bir hissəsi su ilə paklanma, su ilə təmizlənmə ilə bağlı bilgiləri yetərincə deyil və ümumiyyətlə, vərdişləri yoxdur. Və bu, özü bir mövzu. İkinci mühüm məsələ və yeməkdən öncə əl yuma, yeməkdən sonra əl yuma. Bu, bir müsəlmanın ən adi bir məsələsidir və yeri gəlmişkən, buyuruşlarda da gəlir ki, insanın əxlaqına, insanın kimliyinə, insanın təkamülə də təsir qoyan mövzulardan biridir. Və biz, bax, beləcə götürüb bütün mövzuları, insanın ev paltarı və çöl paltarı, bunlardan tutmuş, hədislərimizdə bunlardan tutmuş bir çox mövzular var. Adi məsələnin özü, gün ərzində bir neçə dəfə dəstəmaz alan insan namaz üçün. Təbii, dəstəmaz almadan öncə bu tam mənada təmiz olmalı ki, dəstəmaz almalı. Yəni, paklıq, təharət, nəcasət bəhsləri dinin önəmli bir sahəsidir. Yəni, elə bilin ki, bir namaz qılan insan, ibadət edən insan avtomatik olaraq bir minimal gigiyenik normalara həyatında cavab vermiş olur. Amma bütün bunlara rəğmən, bu o qədər kütləvi bir virusdur, o qədər kütləvi bir məsələdir və dediyimiz kimi bunun bünövrəsində bioloji silah olma ehtimalı da yetərincədir. Buna görə bunun təbii formada yayılması, təbii formada da ötürülməsindən çox burada başqa amillər də ortadadır. Ona görə mütləq mən əlimi yuyuram, mən elə gigiyenik məsələlərə diqqət edirəm, mən yoluxmaramdan məsələ bitmir. Ona görə bugün bütün dünya çapında olan bəlli bir o standartlar var çəkinmək üçün. Çalışmaq lazımdır ki, hər kəs onlara əməl eləsin. Əməl eləməliyik və sözsüz ki, bunun bünövrəsində başlanğıc fundamental mövzu paklıqdır, təharətdir, təmizlikdir. Bu olmazsa, obur əməlləmələrin, hətta ev karantinin özü problemə çevirilər o zaman. Ona görə bu məsələlərdə, belə, o məqalədə də bir tərəfdən ümumiyyətlə müsbət bir haldır ki, həm də bir növ, özü bir növ fürsətdir və bir çağırışdır ki, İnsanlar qeyri-adi qarşılamasın əl yumağı və ümumiyyətlə dezinfeksiyanı və s. Bu, elə həyat bir formasıdır. Bir burada əlavə etmək istərdim. O, ən darıxdırıcı görsənən mövzuları daha da gözəl və nurani rasionallaşdırmaq mümkündür. Misal üçün, əl yumaq biz fikir verdik ki, bir darıxmağa getirib çıxardır insanları. Bir
dostlarla küçük bir material hazırladık, paylaşım ettik ki siz elinizi yuyunca, mesela için küçük surelerden okuyun. Hem o sabının yeterince elde kalmak temin olsun, hem de bir növ bu vaktinizde semereli bir Allah huzurunda da bir nurani bir prosese çevrilsin. Ve ona göre biz her situasyonda, her vaziyette insan semereli çıxış yolları aktarmalı inşallah. İnşallah. Ve orada da güzel hadislerden de elə sözünü güvvet, yani misal getirilir ki, məsələn, İslam Peygamber buyurub ki, bir yerde, yani olduğunuz bir yerde taun, vəba və digər bəlalar baş kaldırarsa, o yeri tərk etməyin. Yani görünür ki, yani gedib başqalarını da yoluxdurmayın mənasında. Bəli, o mənada. Həqqunnas deyilən bir mövzu var. Bəli. Yani insanların, insanlarla münasibətdə riayət etməli haqlar var. Ve onlardan da biri budur ki, insan özünün yoluxduğundan ya ehtimalı olarsa, o korunmalıdır. O digərini de yoluxmağa getirip çağıra biləcək heç bir addım atmalı deyil. Ona göre de bugünkü zamanımızda, bugünkü vəziyyətimizdə de her bir şəxs ki, eğer ehtimal verirsə, eğer hiss edirsə ki, onun hansısa sağlamlığında çetinlikler var, mütləq korunmalı ve mütləq çalışmalı digərləriyle temasdan uzaq olsun. Bu bir ağlın hökmü olmasıyla yanaşı dinin de vacibatıdır. Hem de bir vicdan meselesidir, değil mi? Hem de vicdan. Yeri gelmişken dinin vacibatları, dinin buyuruşları da hem ağla her zaman uygundur, hem de aslında insanın vicdan mevzusudur. Böyle Allah'ın bu buyuruşları ve çağırışları da ele insanın hem fitretiyle, hem ağlıyla, hem vicdanıyla da üst çok doğrudur. Gelmiş. Yani insanın hem de bir cemiyet karşısında, insanlık karşısında borcu var, mesuliyeti var. Doğrudur, o baxımdan da yani dediklerinizden tam razıyam. Ve bu günlerde bir maraqlı hadisə de baş verib. Düzdür, bəzi mənbələrdə deyirlər ki, o başka bir fəlakətlə əlaqəli olub, amma aidiyyəti yoxdur. Bütün dinlerden olan incəsənət adamları yığışıblar. Ve bəzi versiyalara göre bu Yeni Zelandiyada baş veribdi. Ve Allah Teala'nın 99 adıyla, yani bu Əsmal Hüsnəni hatırlamakla, zikretmekle, onlar dua ediblər ve mahnılarla, dualarla, yani Allah Teala'dan bütün bəşəriyyətə göndərilmiş, bu göndərilmiş demeyeyim, ama bəşəriyyətin üzləşdiyi. Çünkü siz dediniz ki, burada biyoloji silah ihtimalı var. Ona göre de biz bunu göylərdən göndərilmiş bir bəla kimi de deyə bilmərik. Və yaxud da bu olsa belə, bu sınaq ola bilər. Ama deyək ki, yani insanlığın, bütün insanlığın suçu var ve bu Allah gönderir, bu biraz doğru bir yanaşma olmaz, elə deyil mi? Bak, bu cür məsələlərdə doğrudan da dini ayrı seçkilik artık arxa plana keçir. Önemli olan bütün bəşəriyyətin, bütün insanlığın üzləşdiyi bəlalara karşı bir yerdə mübarizə aparmaqdır, elə deyil mi? Yani o vaksini hansı bir təbib taparsa, onun dininin heç bir önəmi yoxdur. O bütün insanlıq qarşısında bir xidmət göstərmiş olacaqdır. Sözsüz elədir. Terrorun ümumiyyətlə nə milliyyəti var, nə dini var. Biyoloji silahındakı ehtimal fövqəladı çoxdur. Bunun da mahiyyətcə hansısa bir din ya hansısa bir milliyyət tərəfdən olan mövzudur. Bu bir ünvanı da elə deyil. Bu, bəşəriyyətə qarşı olan bir mövzudur. Şeytan əməlidir, elə deyil mi? Bəli. Bu, bəşəriyyətin də bu mövzuda toparlanması lazım, bilgi olması lazım. Bu, çoxlu çatların olmağını görsətdik bu hadisə. Baxın, ortalığa çıxartdı ki, dünyanın bir çox toplumlarında əhalinin, yaşlı insanları az qala əhalinin yarısını təşkil etməsi və bu nəticə itibarilə bu virusla bağlı nə qədər böyük bir ağrılı vəziyyətlərin olması üzə çıxdı. Digər tərəfdən bu göstərdi ki, yaşlı nəsil insanları qocalar evlərinə qoyma nə qədər adiləşib dünyanın bir çox coğrafiyalarında və bu situasiyada orada onlara qalıb, baxıb, xidmət etmə, istəməmə nümunələri ortalığa çıxdı. Baxın, hər zaman belə başa salınırdı ki, ümumiyyətlə, yəni texnoloji inkişafla yanaşı, elmi inkişafla yanaşı, iqtisadi inkişafla yanaşı, bugün həm də bir insan dignitisi, insan ləyaqəti də inkişaf edir və insanlar böyük bir mənəvi təkamülə də həm də özünü dərkədə çatıblar. Bu hadisələr onu göstərdi ki, xeyr elə deyil. Bu hadisələrdə aydın oldu ki,
Yani evvela görün ne kadar insan kocalar evinde var. İkinci, bunlara bakmakla bağlı bir kriz yarandı. Bu özü bir mövzu. Bunlar hamısı çok yeniden ölçülmeli, biçilmeli, bir beşeriyet yeniden bakmalı bu mövzulara. Ya ümumiyyətlə, ailelerde övladların az olmağı, Avropa toplumlarının en büyük böhranlarından biri birbirinize çıktı ki, yani ne kadar yaşlıdır, ümumiyyətlə, toplumun yaşlı olması, o özü de bir daha özünü bu hadiselerde de görsedir. Yani bütün bunlarla bağlı, ya biz görürük ki, daha ki hansa humanitar bir növ kömek, evet. Çin'den gelir başka bir ülkeye, o ülkeye çatınca başka bir ülke onu götürür, özüne istifadə edir. Sanki fırsatdan istifadə eləmə. Yani bu krizis vaxtı, bu çetinlikler vaxtı, bu hadiseler vaxtı bir daha aydın oldu ki, əxlaqla etiket arasında ne kadar fark var. Hollywood təbəssümüyle səmimi təbəssüm arasında fərq olduğu kimi, o etiket və protokollu davranış inkişaf eləsə də bəşəriyyətdə. Bəşəriyyətin o ruhundan irəli gələn, vicdandan irəli gələn o əxlaqi keyfiyyətlər nə qədər geriləmə olub. Sözsüz bütün bunların içində, dünyanın hər yerində həkimlər ən böyük avantqardda gedirlər bu hadisələrdə. Esasən, ümumən həkimlər bir daha bəşəriyyətdə o taşıyacağı büyük rol ortaya çıkır. Bizim ölkənin özüne de götürsün. Ben deyirdim, son haftalarda hekimlere olan münasibet, tibb işçilerine olan münasibet bir bərpa dövrünü yaşadı. Yani hamı farkında oldu ki, bunlar ne kadar önemli de. Onlar özlerini, öz misyonunu bir daha yeniden dərk ettiler. Onların aldığı o az məvacibler doğrudan da bir daha absurdu görsendi. Bununla da bağlı bir işler görülür. Ne yaxşı olardı ki, misal üçün hələ bizim ölkədə də müəllimlər o nə qədər nüfuzlar aşağı düşüb, nə qədər onlara münasibət qeyri-ciddiləşib, bəlli bir özlərinin o yanlış işlərinə görə, müəyyən ictimai, sosial mövzuları yanlış mövqelərinə görə. Hə, indi müəllimlərin əslində meydana çıxma bir dövrüdür. Distant təhsil, hər bir müəllim özü bir təşəbbüskara çevrilməli, hər bir müəllim özü öz şagirdini, tələbəsini axtarıb, onunla əks əlaqə qurmağa bir fürsət var. Mənə elə gəlir ki, təhsil müstəvisində, müəllimlər mövzusunda hələlik bu geniş baş vermir. Burada daha çox dinamiklik, daha çox təşəbbüskarlıq, distant formada işlerini daha səmərili qurma. Mən arzu edərdim ki, bu mərhələdə həm həkimlər, həm müəllimlər, ümumiyyətlə toplumun bütün insanlarla işləyən təbəqələri bu səhnədə, bu vəziyyətdə özlərini, xidmət ruhiyyəsini ortalığa qoysunlar, əməldə nümayiş gətirsinlər. O cümlədən də düşünürəm ki, Azərbaycanda olan məscidlər, Azərbaycanda olan mənəvi mərkəzlər yeridir və fürsətdir ki, bu dönəmdə xüsusən yaşlı insanlarla bağlı olan o yaranmış o yeni situasiyada bu mövzuda da aktiv o sosial layihələrdə iştirak eləməyə başlanılsın. Dünyada da bu çox aktiv var. İstəyir çörək paylanma, istəyir qida paylanma, istəyir bu mövzu. Xüsusən biz indi Şaban ayındayıq. Bugün Həzrət İmam Hüseyn Aleyhisselamın, bugünlər İmam Hüseyn Aleyhisselamın, İmam Səccad Aleyhisselamın, Həzrət Əbəlfəz Ağanın mövlududur. Qarşıdan 12-ci imamın mövludu gəlir. Üzr Ramazan ayına gedirik. İmumən müsəlman toplumları, bəli, bugün məkidlərdə yığışmaq olmur. Bəli, bugünləri kütləvi dini mərasimlər həyata keçirmək olmur. Amma dinin paylaşqınan, dinin el tutkinan, dinin bütün əməli müstəviləri hamısı həyata keçirmək üçün böyük bir fürsətdir. Düşünürük ki, bu istiqamətdə də, inanclı insanların da, ümumiyyətlə, mütədəyyin və dindar insanların da bu dönəmdə öz misyonunu dərk edib, toplumda İsar görsədib, fədakarlıq görsədib, xidmətdə olma mütləq olmalıdır. Mütləq. Elə sözü qüvvət hacı. Məncə bu günlərdə ən çox
belə müzakirə olunan, arzulanan məsələlərdən biri də nədir? Xeyriyyəçi, imkanı olan bəli, insanların bəli, bəli. Bu fürsətdən savab qazanmaq üçün bəli, istifadə edə bilərlər. Bəli. Məsələn, banka krediti olan şəxslərin kreditlərinin bir fürsət verilsin ki, bəli. Onlar bu ay, məsələn, gəlirləri azalacaqsa, insanların onu ödəməkdən bir qədər yəni, təxirə salınsın və yaxud da yardımlaşma məsələlərində, məsələn, yaşlılara gedib yardım eləmək, könüllərin bir işinə iştirak edilmək. Bəli, tamamilə doğru. İki müstəvidə burada irəli getdikcə və xüsusən də ev karantini mərhələsinə yaxın bir vəziyyətə gəlib çatmaqdayıq. Hələlik o mərhələ yoxdur. Amma indiki vəziyyətin özü ki, artıq sərtləşdirilmiş karantin dövründə, yəni fövqəladə o durumun situasiyasını, artıq nə baş verir? Ərzaq dükanlarından başqa və apteklərdən başqa heç bir iş gücü yeri yox. Neylə dolanacaq insanlar? Bəli, o günə muzlu insanlar başlayırdılar. Bəli, bu iki müstəvidə proses olmalı. Şunur ki, yəqin ki, yaxın günlərdə təcili, dövlətin bununla bağlı bir mənalı qərarları olmalı və uşaqlar üçün müavinətlər ayrılmalı, ailələr üçün müavinətlər ayrılmalı ki, insanlar, aprelin 20-sinəcən bayra minimum çıxmalıdırlar, amma bunlar işləmirlər, bunlar pul qazanmırlar, bunlar neynəsə yaşamalıdırlar. Mütləq bu təmin olunmalı və iqtisadçılar bu müstəvidə öz təkliflərini irə, hətta gecikir bu mövzuda. Evdən bayra çıxmamanı ya azaltmanı səmərələşdirən, surətləndirən amillərdən biri həmən o müavinətlərin, həmən o dövlətin əslində bütün bu imkanlar xalqındır da. İndi o dövlət xalqa aid olan bir müavinətlərin vasitəsilə özünə çatdırır. Bu ekstremal şəraitlərdə dünyanın hər yerində baş verir. Düşünürəm ki, bizdə də bu tez bir zamanda biz yubanmadan etməliyik. Çünki bu səbəb olar insanlar həm də evdən bayra çıxmaqlarını minimallaşdırarlar. Bəli. Bu məsələnin bir tərəfi. İkinci məsələ, kommunal xərclər. Düşünürəm ki, onsuz da bu limitli və s. mövzular çətinlik yaradırdı. İnsanlar maksimal çətinliklə bunu eləyirdilər. Bəli. O limitlər yığışdırılmasının 2-2-4-dür. Bunlar niyə yubadılır? Mən o gün bir xəbər oxudum ki, deməli, deyəsən, Azərsu ilə bağlı ki, onlar da gəlib baxmayacaqlar. Mən xəbəri görəndə elə bildim, onlar daha mülayim bir siyasətə başlayırlar. Ha, sən demə, biz bu dönəmdə gəlib şotçikə baxmayacaq, son 12 ayda olan ödəmənin orta həcmini alacaq. Bu qeyri-ciddidir. İndiki zamanda sudur, qazdır, işıqdır, bütün mövzular, bütün əhaliyə aid olan məsələlərdir. Bütün bunlarla bağlı bu fövqəladə dövr davam elədikcə, bu karantin dövrü davam elədikcə, artıq belki də aprelin birindən bu başlanmalıdır. Bu mövzularda ciddi insanlara güzəşlər baş verməlidir. Bu iki məsələ. Üçüncü mühüm mövzu iş adamları. Böyük iş adamları belki də bir nələrsə bu situasiyalara uyğun çıxış yolları var. Orta ya kiçik sahibkarlar, kiçik sahibkarlıq Azərbaycanda məhv olma ərəfəsindədir bu müddətdə. Orta sahibkarlıq sıradan çıxma, deməli, vergi amnistiyası. Yarım illik, üç aylıq vergi amnistiyaları burada mütləq ortalığa qoyulmalıdır və bütün deməli, özünün vətəndaşına düşülən toplumlarda bu baş verir. Bizdə də yubanmadan etmək lazımdır. Bütün bunların yanında, bu birinci növbədə olmalıdır, bütün bunların yanında, bəli, hər bir insan malik olduğundan paylaşmalı. İndi elə bir vurğu qoyulub buna ki, hər kəs bir yardımlar eləsin. Bunlar sözsüz normaldır. Amma bundan öncə edilməli bir neçə məsələ var. Ailələr, uşaqlar müavinətlər almalı bu karantin müddəti ilə bağlı. İkinci məsələ, kommunal xərclərlə bağlı bir mənalı, bir güzəşli situasiya yaramalı. Üçüncü məsələ, vergi ilə bağlı amnistiya bir neçə müddətdir, ən azı 3 aylıq, idealda 6 aylıq həyata keçirilməli, insanların bir aramlığı meydana gəlsin. Bunlar edilməli mövzulardır, yubanmadan edilməli məsələlərdir və bunun da yanında hər bir insan da öz imkanları çərçivəsində
xidmət eləməli və bunun Allah qatında dəyəri olduğunu da dərk eləməli inşallah. Çox doğrudur. Siz də qeyd elədiniz kimi, yəni bir müddət sonra, qısa bir müddət sonra Ramazan ayı başlayacaqdır və insanların təkcə həmin ayda o savablar qazanmaq yox, o yaxşılıq eləmək yox, elə indidən o yaxşılığı eləmək şansları var o imkanlı insanların ki, kiminki əlindən nə gəlir, eləyə bilər ki, bu da böyük savab. Bu harmonik olmalıdır da. Biz dediyimiz o dövlət tərəfindən addımlar, hələlik parka getmə, onu eləmə. Qadağalar var. Bunlar yaxşıdır. Hələ ki, qadağalar var. Amma bunlardan öncə edilməli işlər var ki, kommunal xərclərlə bağlı bir aydınlıq olmalı, güzəşlər olmalı, vergi amnistiyası ilə bağlı konkretik olmalı. İnsanlar işləmir, günəmuz işləyən insanlar. Ümumiyyətlə də indi insanlar hamısı sabah, yəni bu günlərdə o sərtləşəndən sonra situasiya, bir dənə ərzaq dükanları, bir də aptekler. Qalan bitdi, onlayn ticarət də bizdə yox dərəcəsindədir. Bəli. Deməli, bu situasiyada o müavinətlər verilməli. Uşaqların sayına görə, ailənin özünə, yəni bununla bağlı bir dünya təcrübəsi öyrənilməli, bizim özümüzün bir dəyərləndirilmə gedilməli. Bu imkanlara uyğun da ən azı indi aprelin 20-sinə qədərsə bu dönəmə uyğun bir davranma olmalı. Davam edəcəksə, davam etməyə uyğun bir şey. Bəli, qısa müddətli bir strategiya olmalıdır. Bunları edəndən sonra parka getməmə, nə bilim istirahət məkanına getməmə və s. və s. və s. bunlar hamısı təbii bu. Yoxsa insana ilk öncə təşviq eləmək lazımdır, sonra qadağalar. Ki, sən hə, bu zaman evdən bayıra çıxmada biz sənin bütün bu mövzular həll olur. Bunlar belə, yaxud bu günləri artıq çox ciddi düşünülməli ki, misal üçün rayonlarla Bakının əlaqəsi kesildi. Bu insanların meyvəsi, bu insanların tərəvəsi, bunlar indi nə var bir müddət gedəcək. Bu nə olacaq? Oradakılar bunu əkiblər, biçiblər ki, satsınlar. Buradakılar həmişə rayondan gəlib. Bununla bağlı bir logistik bir nələrsə fikirləşilməli, düşünülməli. Bunlar elə bıraxaq, özü-özünə həll olan mövzulardır. Bunlar üzərində beyin mərkəzləri işləməli, önləməyi bacarmalı. Allah eləməsin, aprelin 20-sindən o tərəfə davam edəcəksə, prosesin ardınca düşülməməli. Yəni, bu başdan minimal və maksimal bir situasiya uyğun addımlar fikirləşilməli və o zaman yəqin ki, insanlar da hər kəs də özü bu davranışdan nümunə götürüb, hər kəs öz addımını da atar inşallah. İnşallah. Çox təşəkkür edirik. Sağ olun. Allah Taala yəni millətimizi, bütün bəşəriyyəti qorusun bu cür bəlalardan. İnşallah bu cür sınaqlardan da üzüağ çıxarır. Allah Taala bütün insanlara, hər bir tamaşaçımıza yəni biz Allahdan sağlıq, səhət diləyirik. Mühüm bir qeyd burada eləmək istərdim ki, biz unutmayaq. Bu çətinliklər, bu bəla, bu bioloji hücum və s. bunlar geridə qalacaq. Mühüm insan qalmaqdır. Ümidli, pozitivli, əlimizdən gələni etmə, insanlığımızı itirməmə, çətinlikdə olanların yanında olma və bu bir fürsətdir ki, Azərbaycan toplumu burada, ümumiyyətlə bəşəriyyət, ümumiyyətlə İslam ümməti, ümumiyyətlə xalqımız bu fürsətlərdə təhdidləri fürsətlərə çevirə bilərik. Bəli. Allahdan da biz bunu istəyirik ki, bu təhdidlər fürsətə çevrilsin. Biz başı uca çıxaq bu imtihanlardan. Amin, çox doğrudur. Elə verilişimizin sonunda sözə qüvvət, elə onu əlavə etmək istəyirəm ki, bu xəstəlik də onu göstərdi ki, məsələn, biz eşidirik ki, çox dövlət xarici ölkələrinin rəhbərləri, yüksək vəzifəli şəxsləri, zəngin insanlar da yoluxular bu xəstəliyə. Bu da onu göstərdi ki, yəni bu xəstəlik yayılanda, bu bəla olanda bu milliyyətə, dinə, yoxsulluğa, zənginliyə, yaşa, heç nəyə baxmır. Heç bir insan bundan sığortalanmayıb. Ona görə də yəni insan yaxşı əməllər eləməlidir. Bu şuar var, evdə qal şuarı var. Mən düşünürəm, yeri var onu deyək. Qlamur olma, insan ol. Yəni, bəşər kifayət qədər qlamurlaşmaya doğru gedirdi. Bu hadisə bir daha görsətdi ki, insan olma. Bəli. İnsan faktoru çox önəmlidir və Allah özü qüvvət versin inşallah. Amin, amin. İnşallah. Təşəkkür edirik. Çox sağ olun, maraqlı. Fikirlərinizə görə təşəkkür edirik. Hörmətli tamaşaçılarımız, bununla da bugünkü verilişimiz sona çatdı. Sağ olun, salamat qalın.